Oxçu çaya təhlükəli tullantılar axıdılır. Müvafiq təşkilatlar Almanya hökumətinə Yaşıllar Partiyasına müraciət etsə də həmişə flora və faunanın qorunmasından, bəşəri dəyərlərdən dünyaya car çəkən Yaşıllar Partiyası və digər təbiəti sözdə mühafizə edən təşkilatlar Azərbaycanın müraciətinə reaksiya vermir. Ekspertlər problemin tək Azərbaycan üçün deyil, region ölkələri üçün də təhlükə yaratdığını bildirir. Ermənistanda ağır metal tullantıları ilə çirkləndirilən Oxçu çayın suyu o qədər zəhərlənib ki, burada heç bir canlı yaşamır. Adı qırmızı kitaba düşən balıqların da kütləvi məhvi ekoloji terrordur. Bu işdə əli olan bütün dövlət və təşkilatlar cəzalanmalıdır. Demokratiyadan, insan haqlarından, təbiətin qorunmasından bəhs edən ölkələr və təşkilatların bir çoxu, sən demə, kifayət qədər faktlar olsa da bu məsələdə susurlar və yaxud bicanələr göstərirlər. Onlar hər biri beynəlxalq məhkəmədə cavab vermədilər və Azərbaycan tam hüququ var ki, kompensasiya tələb etsin. Vaxtı ilə qırmızı xallı forel balıqlarının yaşadığı və Xəzər dənizini sözgedən balıqlarla təmin edən Oxçu çayda indi dəhşətli mənzərə hökm sürür. Kiçik Qafqazın transsərhəd çaylarının tədqiqatçısı Rövşən Abbasov deyir ki, hazırda Oxçu çayın yuxarı hissəsində 30-dan çox mədən, Qafan və Qacaranda isə iki böyük kombinat var ki, çayı tamamilə tullantıların axdığı yerə çevirib. Qızılın suxurlardan ayrılması üçün müxtəlif çirkləndirici maddələrdən istifadə olunur, hətta civədən istifadə olunur. 30 il, 40 il bundan qabaq burada deməli, təmizləmə qurğuları olubdur. Hal-hazırda o təmizləmə qurğularının heç biri fəaliyyət göstərmir. Xroniyyət özü yox, Xroniyyət Mining şirkəti 2004-cü ildə yaradılıbdır. Məhz Oxçu çayının deməli, məcrasına yaxın ərazidə yerləşən o Zəngəzur mis molibden kombinatından pay almaq məqsədi ilə. O saat görünür ki, yaradıldığı ildə 60% pay alıbdır və 2019-cu ilə qədər fəaliyyətini davam etdir. Bütün ekoloji normalar pozulubdur. Qoy onlar təqdim etsinlər. Ətraf mühitə təsirin qiymətləndirilməsi sənədini. Ekoloq Rövşən Abbasov deyir ki, hazırda Qafan şəhəri üzərində yerləşən və sahəsi 5 kvadrat kilometrdən böyük olan buxarlanma hovuzu var ki, baş verəcək ən kiçik baz zəlzələ zamanı ora yığılan milyonlarla ton təhlükəli tullantı çaya axacaq. Təhlükə kifayət qədər ciddidir və ümid edilir ki, beynəlxalq təşkilatlar nəhayət bu ekoloji terrora göz yummayacaq. Aytən Əhmədova, İsa İsmayılov, ATV Xəbər.